Tekrarsız ses, benzersiz ifa. Bakü 2015'in Ulduz Zəfəri. Tünzalə Ağayeva, mayın 22-si və 23-ü Xoş Gəldin adlı yeni solo layihəsi ilə Heydər Əliyev mərkəzində. Bakı 2015-ə həsr olunan konserti biletləri Heydər Əliyev mərkəzinin kassasından və mərkəzin saytından əldə edə bilərsiniz. Konsertin təşkilatı dəstəyi Just Imagine şirkətidir. Əlaqə nömrəsi 050 389 19 38.